ki, Əlican. Qiyamətə müəllim, münasibətiniz necədir bu cür geyinmə? Toyuq qardaşım, ədalətli o Jupiterdən gəlir, Ezra Seyidcan. Tamamilə göydən indi gəlir. Qiyamətli müəllim, elə mən sizdən öyrənmişəm də. Mən sizdən öyrənmişəm belə geyinməyi. Mən sizə baxıram, amma bu gün nəsə geyiminizdə o ekstravagantlığınız biraz az özünü göstərir. Bilirsiniz necə? O vaxt bizim vaxtımızda belə geyim balar çalvar ki, saçımı təpiyyə adırdım, bəci şurazar var, hər adama belə şey. Bilirsiniz? Yox, mən xaş elə, bax, mənim əsəblərimə oyla. Mən bax, bir tək kümbar bağlayıram bana elə. Aman isə lələklər, töyüklər, su gətirib yapdırır.